şəhidlərin dəfn olunduğu, amma ailələrinin etiraz etdiyi həmin məzarlığa yaxınlaşırıq. Biz istədik ki, doğrudan da real vəziyyətin görünməsi üçün bu qəbirlərin harada yerləşdiyini, çünki sosial şəbəkələrdə çox müzakirə olunur və ona görə bu qəbirlərin harada yerləşdiyini, şəhid ailələrinin etirazlarını istənilən bir halda obyektiv şəkildə sizə çatdırmaqdır niyyətimiz. O səbəblə qəbirsanlıqda növbəti çəkilişi etmək qərarına gəldik və beləliklə biz qəbirsanlığa yaxınlaşırıq. Bakıda Ümumşəhər qəbristanlığında dəfn edilmiş 18 vətən müharibəsi şəhidinin məzarı Yasamalı rayonundakı şəhidlər xiyabanına köçürülüb. Məlumata görə, məzar yerlərinin dəyişdirilməsi ilə bağlı şəhid ailələrinin müraciəti onların iştirakı ilə ətraflı araşdırılıb, yaranmış problemin optimal həll yolu müəyyən edilib. Rəsmi məlumatda deyilib ki, məsələ ilə bağlı yekun qərarın qəbul edilməsi vaxtının uzanması, bir neçə şəhid ailəsinin məzarların yerinin dəyişdirilməsi istəyi əksər hissəsinin isə həmin qəbristanlıqda qalmasına razı olması ilə bağlı olub. Kanal 13-ün əməkdaşı şəhidlərin ilk dəfn olunduğu yerdən reportaj hazırlayıb. Şəhid ailələrinin nə üçün bu yerdən narazılıq etdiyi aydın olur. Real vəziyyətin görünməsi üçün bu qəbirlərin harada yerləşdiyini, çünki sosial şəbəkələrdə çox müzakirə olunur və ona görə bu qəbirlərin harada yerləşdiyini, şəhid ailələrinin etirazlarını İstənilən bir halda obyektiv şəkildə sizə çatdırmaqdır niyyətimiz. O səbəblə qəbirsanlıqda növbəti çəkilişi etmək qərarına gəldik. Və beləliklə biz qəbirsanlığa yaxınlaşırıq. Artıq qəbirsanlığın qapısı önündəyik və buradan biz qəbirsanlığın ərazisinə daxil oluruq. Həmin şəhid məzarlarının dəfn olunduğu qəbirsanlıq Ümumi şəhər qəbristanlığı, bax, yazılıbdır burada da. Həmin şəhidlərin dəfn olunduğu ərazi bu əraziyi gördüyünüz kimi dəyərli izləyicilərimiz və bu ərazidən demək olar ki, bütün şəhid qəbirləri hamısı köçürülübdür artıq. Bu ərazidə şəhidlərin məzarları yoxdur. Ailələrinin tələblərinə uyğun olaraq həmin şəhidlər buradan çıxardılaraq başqa yerə aparılmışdır.